Hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Həm özüm tanış olacağım, həm də çalışacağım bugün sizi də yaxından bu kəndlə tanış edeyim. Deməli, bu yaxınlarda bir dostum mənə bir kitab verdi. Bu kitab Suraxana adlanır. Dedi ki, oxu, maraqlı olsa, gəlib bu kənd haqqında da çəkiliş edərsən. Kitabı diqqətlə oxudum və çəkiliş heyətimizlə qərara gəldik ki, növbəti kəndimiz elə Bakının ən qədim kəndlərindən biri olan Suraxan kəndi olsun. Təbii ki, digər kəndlərdə olduğu kimi bu kənddə də bələdçiyə ehtiyacımız olduğundan bu kəndi bizə yaxından tanış etmək üçün Fikrət müəllimlə əlaqə saxladıq. Məsələ, bu parkda bugün Fikrət müəllimlə görüşəcəyik və Suraxanlı kəndini sizinlə birlikdə yaxından tanıyacaq. Fikrət müəllim, xoş gördük sizi. Xoş gəlmişsiniz kəndimizə, xoş gəlmişsiniz Cəfərin. Biz sizin layihələrinizi izləyirik. Bakı kəndlər haqqında çox da bəyənirik, çox xoşumuza gəlir. 44 günlük zəfər tariximiz bütün Azərbaycanı məşhur elədi. Qoy elə bu çəkilişlər də Bakı kəndlər haqqında da dünya tanısın Bakı kəndlərini də. Bəli, çox sağ olun, təşəkkür edirəm. Mən əvvəla sizə çox sağ olun deyirəm ki, razılıq verdiniz ki, bugün bizə bələdçilik eləyəcəksiniz və həm biz, həm də bizi izləyən tamaşaçılarımız Suraxan kəndini sizin köməkliyinizlə bugün yaxından tanıyacaqlar. Fikrət müəllim, əslində mən tamaşaçılarımıza az öncə məlumat verdim. Bir dostum mənə kitab verib və bu kitab bir səbəb oldu ki, biz bugün sizin kəndinizə gələk. Və çox maraqlıdır bu kitabın müəllifi kimdir? Çox istəyərdik ki, o insanla tanış olaq. İdris müəllimdir o kitabın müəllifi. İstəyirsiniz, gedə-gələ oradan başlayaq. Gedək. Gedək. Artıq yaxınlaşırıq İdris müəllimin evi. Qapısı da açıqdır. Salam əleyküm. Necəsiniz? İdris müəllim, xoş gördük sizi. Adım Nicatdır, Mədəniyyət kanalından gəlmişik, kəndimiz verilişi. Kanallardan biri də elə Mədəniyyət kanaldır, baxımlı kanaldır. Çox sağ olun, təşəkkür edirik. İdris müəllim, çəkiliş aparacağımız kənd haqqında biz də əvvəlcədən bir çox mənbələri araşdırdıq. Mən istəyirəm elə ilk olaraq buradan başlayaq. Suraxanı adının mənasından. Ümumiyyətlə, Suraxanı kəndinin adı ilk dəfə mənbələrdə, 17-ci əsrdə Kempir yazıb bu adı çəkib. Suraxanı adının mənşəyi müxtəlif variantda təqdim olunduğunu, mən əsasən Bakı tədqiqatçısı Saraşır Beyli tərəfindən, onun dediyinə görə Suraxanı, yəni Surax çat olan yer, yəni qayaların arasında o boşluqlardan qaz çıxan belə bir variantda onu izah edib, istinad edib. 8-ci əsrin mənbələrinə. İkinci variantı da surx, qırmızı, yəni xanə, od yanan yer, qırmızı yer. Sür, üçüncü variantı da ki, sür isti deməkdir. Qaynayan sur, sür və xanə, isti yer. Dördüncü variant da ki, belə düşünmək olar ki, bu da bir fərziyədir. Mən onu düşünmüşəm ki, ola bilər ki, bu tayfa ilə də bağlıdır. Suraxa, Suraxalar, Suraxalar. Suraxanı kəndi həqiqətən də tarixi qədim olan bir yerdir. Amma təəssüf ki, Suraxanın tarixi hissəsi, yəni Suraxanı kəndi 30-cu ildə tamamilə demək olar ki, boşalıb. Əhalinin 90% oradan köçürülüb. Birinci ilk köçürülənlər, köçkünlər deyək, Suraxanı olub Abşırında. Düzdür, Balaxanı da belə bir cəhd olub. Ramanı Balaxanı da köçürmək istəyiblər. Amma Sovet vaxtı 30-cu ildə qərar çıxdı və 6 milyon vəsait hesabına, yəni Soyuz Neft, Az neftə 6 milyon pul ayırır ki, Suraxanı cəmaatını köçürsünlər başqa yerə. Təbii ki, Suraxanlar öz əkin yerlərini seçdilər və köçdülər bura. Əlbəttə ki, uzağa gedmədilər. Bunların bu kəndin, yəni yeni Suraxanı deyilən yerin yanında, deməli, qədim abidələrdən biri müsəlla yeridir. Hansı ki, orada paleolit düşərgəsi aşkar edilib. Deməli, orada 20-18 min il əvvəl yuxarı paleolitə aid materiallar aşkar edilib. Ümumiyyətlə, Suraxanı ərazisində elə qədim tarixi abidələrimiz var ki, heç başqa kəndlərdə yoxdur. Kənddə çox sayılı abidələrimiz var. Bunlar bu saat
neft mədənlərinin arasında dövülür. 3-4 məscid, 4 qəbristanlıq, hansı ki saat dəmir yolunu keçində, dəmir yolu stansiyasının yaxınlığında, bir qəbristanlıq mədən içində, indi hal-hazırda da əhali bacardığı qədər öz başdaşlarını gətirdi. Topladığı materiala görə bu kənddə Tunç dövrünə aid materiallar aşkar edir. Suraxanı abad bir kənd olub. Başqa kəndlərdən fərqli olaraq 2 mərtəbəli evlər olub, dağlı evlər olub, hamamlar olub. Özdə Avropa stilində 19-cu əsrin axırında Suraxanı şəhər tipli bir mərkəz kimi inkişaf edirdi. Sonra Suraxanı deyirəm qədim abidələrdən biri müsəlla yeridir. Usta şagird deyilən türbədir qayanın üstündə. Niyə o türbəyə məhz usta və şagird adı qoyulub? Ona yerli cəmaat dü qübbə deyir, iki qübbə. İki olub o, iki türbə olub. Onlar türbədir. İdris müəllim, müsəlləhdən danışdınız siz az öncə. İstəyirəm tamaşaçılarımıza da aydınlıq verəsiniz. Müsəlləh nə deməkdir ümumiyyətlə? Müsəlləh bir söz belə bir adətdir bu. Ümumiyyətlə su məsələsi həmişə təsərrüfatla məşğul olan tayfa üçün, millət üçün, xalq üçün problem olub. Yağış yağmayanda cəmaat Allaha dua edir. Bu ibtidai İslamdan əvvəlki ibtidai din mərasimləridir ki, yağış çağırma. Cəmaat çıxırdı müsəlləhə. Yağış yağırdı. Yağırdı. Yəqin ki, bu işin deməli, bu proses yedi bir misteriya deyək. İslamdan əvvəlki dini, ibtidai din variantı, qalıqları da onlar həmişə qalıb İslamda. Haradasa insanların bir inanc yeri idi. İnanc yeri idi. Müsəlla yeri de təmiz, pak bir yeri idi, qayalığıdır. Yəni, bura camaz Axund, kəndin Axundu idi. Qədmədə ibtidai dövrdə yəqin kahin olub. Masur dövrdə, yəni bizdə çatan Axund, ətrafı, bir neçə, misal üçün, heyvan gətirdilər, quzu, bunlar mələyirdi, uşaqlar misalama alıyırdı. Bunlar dua elirdi, namaz qılırdılar, axun çıxırdı, dua elirdi, misallaya çıxırdı. Misallaya çıxandan sonra arvadlar, qadınlar yığışırdı orada, ocaq yandırırdılar. Sonra plov pişirirdilər, qoruma elirdilər, quzular kəsirirdi, bu qurbanlıq kimi. İdris müəllim, biz sizə təşəkkürümüzü bildiririk. Çox sağ olun, marifləndirdiniz bizi, eləcə də tamaşaçılarımızı. Kəndimiz verilişini izləyirsiniz, əziz tamaşaçılar. Fikrət müəllim, indi hara gedirik? İndi sizi bir dənə evə aparacağım. Yəni biz verilişlərə baxalım, siz verilişlərə orada mətbəx mövzusuna da görmüşük ki, toxunursunuz. Mütləq. Ona görə də gedib bir ev var orada bizim Suraxanın mətbəxi ilə də inşallah tanış olun. Nə gözəl, gedək o zaman. Salam əleyküm. Gəlmə ola. Buyurun, xoş gəldiniz. Buyurun. Xoş gördük. Burada nə maraqlı proses gedir. Yorulmayasınız. Özünüzü təqdim eləyin zəhmət olmasa. Tamaşaçılarımız da sizi tanısınlar. Əcəmə Xəlidə. Laf yaxşı, xoş gördük sizi. Biz inşallah axşam demək ki, nə yiyəcəyik? Küftə. Küftə bozbaş. Bu, Suraxanlara məxsus olan bir yeməkdir, yəni xörəkdir. Xörək, xörək çoxdur. Ən çox sevdiyimiz küftə bozbaşdır bizdə. Nənə babadan, analarımız, nənələrimiz həmişə küftə bozbaş dögürdülər. Biz də onlardan götürmüşük, necə deyərlər. Bu, yəni adətən öyrəşdiyimiz bu əldə o küftəni belə düzəldirlər, ondan deyil, bu döyülür, balta. Sonra küftə tutursan. Sonra küftə. Küftə tutursan, hə. Sümük suyu ilə onu pişiririk, kartofunu da sümük suyu ilə. Bu dana ətidir. Bu dana ətidir, hə. Qoyun ətini eləmək olmaz? Olar. O da olar. Qoyun əti də var içində, ətin əti. Başqa nə məhsullar daxildir bu bozbaşa? Bu nə? Vururuq. Düğü vururuz, istiyod vururuz, bir de sarı kök. Bibi, gəlin o zaman siz bizə göstərin, tamaşaçılarımıza da göstərin ki, bu küftə bozbaş necə hazırlanır? Küftə bozbaş necə hazırlanır? Deməli, əti döydük, əti üstünə soğan əlavə elədik. Soğanı əlavə eləyirik ona. Ona sonra duzunu, düğüsünü, istiyodunu, sarı kökünü vururuz. Bibi, siz bunu dediniz ki, sümük suyunda bu qaynayır, düzdür. Orada deyəsən qazan görürəm, gedə yaxınlaşaq ora. Biz görək orada nə baş verir. Ha, bu da sümük suyumuzdur. Qaynayır. Hı-hı.
Onda suyumuz kaynayır. Biz gedib çəkilişimizi davam etdirək Suraxanda. Daha sonra artıq qayıdarıq. Oldu, uğurlar sizə. Görüşərik. Sağ olun. Əziz tamaşaçılar, hal-hazırda Fikrət müəllimlə birlikdə Suraxanı ərazisində yerləşən Heydər məscidinə daxil olacaq. Salam, öləkim, xoş gördük. Nicat, Mədəniyyət kanalından kəndimiz verilişindən gəlmişik. Sizin bu qədim kənd haqqında verilişi hazırlayırıq. Xoş gəlmişsiniz, Allah can sağlığı versin. Surxanı kəndinə, Surxanı kənd cəmatının, aqsaqqallar adından hər birinizi salamlayıram. Kəndimizin axundu inşallah mən onu dəvət edirəm. Söhbətimiz nur ələmlər güzəl olsun. Məscidin tarixi haqqında istərdik. Ümumiyyətlə, burada görülən işlər haqqında biraz tamaşaçılarımıza geniş məlumat verəsiniz. Yeni Surxanlı qəsəbəsi hal-hazırda biz burada yaşayırıq. Bundan qabaq köhnə Surxanı deyilən o ərazidə yaşayıblar. Orada bizim 5 dənə məscidimiz, bir Hüseyniyyəmiz olubdu. Amma neft, qaz çıxdığına görə məcbur olublar həmən bu əkin sahəsinə Surxanı cəmatı köçürülüb. O vaxtı Sovet dönəmi çox çətin bir dönəm idi. İcazə yox idi məscid tikilişinə. Cəmat öz etiqadının, öz dininin, əqidəsini qoruyub saxlayıblar. Bizim böyük alimlərimiz də olub. Köhnə kənddə yaşayıblar onlar. İkisi yeni Surxanını da görüb, yaşayıb burada. Ondan sonra Sovet dağılandan sonra bu məscid tikildi burada. Cəmatın istifadəsinə verildi. 99-cu ildə məscidin açılışı oldu. Hətta mərhum ümumi lider Heydər Əlizoğlu Əliyev cənabları da məscidin açılışında şəxsən iştirak etmişdi. Əzəmətli böyük alimləri olub Surxanla. Məsələn, o cümlədən biz qeyd edə bilərik. Ayətullah Axund Cəfərqulu 1858-ci ildə anadan olub, 1930-cu ildə dünyasını dəyişib. Neçə il təhsil alıb Qəzvində, Köhnə Surxanı deyilən o ərazidə, Hacı Xasay məscidində axundluq eləyib, onun davamçıları Şeyx Hənifə olub Surxanıda neçə illər Nəcəf Əşrəfdə təhsil alıb. Ondan sonra dahi bir şəxsiyyət Mirzə Xəttat Əsədullah Surxanlı. Onun əl yazmaları da var. İsmailiyyə binasında, indiki əl yazmalar institutu. Orada ulduzla örtülüb Sovet vaxtında 5 dənə onun şəxsi əl yazması, öz xətti vardı. 3 dənə cüz yazıb. İndi cüzün biri məndə də burada göstərirəm sizə, tarixi də var. O da Bakı Dövlət Universitetində Hüsnü Xəttən dərs deyib. Nərimanov adına texnikumda orada dərs deyib. Bir dənə də bizim ruhanımız olub Axund Molla Şərif Əsiroğlu Əsirzadə. Axund Şərif məsələn astronomiyanı, fransız dilini, mükəmməl hətta Binədə 24 saylı məktəbdə Axund Şərif 20-ci ildən 24-cü ilə qədər orada dərsdir. Yəni, nüfus sahibi olublar, hörmətli insanlar olublar. Bu Xəttat Mirzə Əsədullanın öz əli ilə, dəstixətli ilə yazılan 30-cu cüzdür Quranda. 3 dənə cüzü olub hal-hazırda, biri qalıbdır. Burada da yazılıb Əsədullah Abidin oğlu Suraxani ləqəbi ilə. Yəni, Suraxanlı Allah ona və valideynlərlə bağışlasın. Ondan sonra yazılıb 1329-cu Hicri qəməri tarixi ilə. İndi 1443-cü ildir. Yəni bu əlimizdə olan cüzün hal-hazırda 114 yaşı var. Hacı, biz sizə təşəkkür edirik. İşlərinizdə sizə uğurlar arzu edirik. Əziz dostlar, Suraxanı kəndini gəzdik, bəzi çəkilişlərimizi apardıq. İndi isə gəlmişik Suraxanı Ağsaqqallar Şurasının sədri Hacı Vaqif gilə. Hacı, xoş gördük sizi. Xoş gəlmişsiniz, çox sağ olun. Çox sağ olun, minnətdarıq. Biz istəyirik sizdən Suraxanı kəndinin
ziyalılarından biraz danışaq. Ziyalıları Çarıkömü dövründə Kəbliyə qılan öz oğlanlarını Leningrad'ı göndər oxumağa. Onlar gəl bura savadlı mədən müdiri, raykom vəzifələrdə işləyiblər. Amma Sovetin dövründə Azərbaycan neft kimya institutunu demək olar ki, Surxanlı uşaqları hamısı idarə edirlər. Fizika, kimya, matematikanı Surxanlı. Onlardan akademik Tofiq Alxazov bu illəri 20-ci ildə Amerika tərəfində getdi. O Amerika'da yaşadı axır vaxtlarda. Onu icra etdiyi şeylər Amerika'da idi, orada. Kekavuz Əcəmov, o da professor, elmlər namizədi. Azərbaycanın özündə İndi saysam sayı çoxdur. Rəşid müəllim, Pənah müəllim, Arif müəllim, Asif müəllim. Ola bilir bir ikisi yadından çıxır. Hamı Surxanlının getirmələri. Sırf Surxanlılar özdə. Bizə Surxanlı bir sinətərdi. Mən öz dövrümdən danışam. Mənim artıq 82 yaşım var. Bizdə 5-ci sinifdə baxıb görürük ki, o uşaq zəifdir. Onun məktəb özü aparır remesləri, öyrədən sənətdən qoyurdular. 7-ci sinif qutaranlar. Mütləq texnikum getməlidir. Çünki müəllim özü bilirdi ki, bu 9 onu oxuya bilməyəcək. Gedir texnikum qutardı. 10-cu sinifdə 14-15 uşaq alırdı. 100% hamısının üstə girməliydi. Bir-birinin bəhsinə, sonra müəllimlər də güclü müəllimlərdir. Biz 8 uşaq olmuş ailədə. Hamısı ali sabatlıdır. Hamısı. Mən isə texnikum qutardım. Sonra gedir varlanış deyilir, texnik akademi qutardım. O da özə ailəndən sonra işim elə idi ki, Mecburdum, gittim orada 3 illik lisu qutardım, geldim. Bizde sabahlılar çok olub, kentde, indi de var. Dikkatimi orada qədimi eşyalar çekti. İcazə verseniz, mən oralardan birini götürürəm. Burada bir məcməyi görürəm. Bu deyəsən qədimi bir şeydir. 1718. 18-ci yıl. Qoyaq ki, tamaşaçılarımız da görsün. Bu gümüşdür. Siz bunun kolleksiyasını yığırsınız. Yəni, hobbinizdir bu, yoxsa? Bunu rəhmətli nənə müharibə vaxtı alıb. Xoşuna gəl, bu alıb. Rəhmətli getməmişsən, qabaq onu mənə bağışladı. Dedi ki, bunu sənə verirəm. Bu, o birisi onun şeyidir, krafingi, stəkan qoyan yeridir. Bu isə çay üçün. O vaxtdan saxlayırsınız bunları? Bu, yadigardır, bu qalacaq. Məndən sonra nəvələri var, nəticə olacaq. Bu qalacaq, saxlasın. Minnətdaram və sonda icazənizlə istəyirəm biz sizdən şəkil çəkdim. Olar? Əziz tamaşaçılar, çox gözəl bir məkandayam. Suraxanı kənd sakininin, Azərbaycan Rəssamlar İttifaqının üzvü Məlik müəllimin rəssamlıq emalatxanasındayıq. Və elə Məlik müəllimi iş başında yaxaladıq. Gözəl bir yeni rəsm əsəri yaradır. Məlik müəllim, xoş gördük sizi, yorulmayasınız. Çox sağ olun. İcazənizlə mən sizi bu işinizdən ayırım. Çünki mənim burada diqqətimi bir çox rəsm əsərləri çəkdi. Gəlin elə onlar haqqında da danışaq birlikdə sizinlə. Bizə və tamaşaçılara biraz məlumat verərdiniz. Bu, Mirzə Əsədullah xəttat olub, Suraxanda doğulub, Suraxanda yaşayıb bir müddət, sonra pəncərədən atəşgah görsənir. Yəni, bu, Suraxanda yaşayan bir insanın bu, masa, iş masasıdır. Elə bir fikirləşmişəm, canlandırmışam, perosudur, sonra şamdandır, işləmə prosesi. Quran kitabıdır. Hansı müddətə bitirmişsiniz bu əsəri? Bir neçə ay çəkiblər. Çünki bu tarixi mövzu olduğuna görə onların materiallarını tapmaq olmurdu ki, hansı nədən istifadə, hansı perolardan istifadə edib. Yəni araşdırmısınız, daha sonra bu əsəri yaratmışsınız. Çernil qabını ya nəyəsə, o hansı formada olub, necə olub, özümdən də düzəliş eləmişəm ki, bu köhnə dövrə aid olsun da. Burada mən iki qardaş ölkənin liderlərini tablosunda gördüm. Bu da çox gözəl bir əsərdir.
Qarabağın işğaldan azad olunmasından sonra başladım bu tablo üzərində işləməyə. Amma deyəsən tam hazır deyil hələ. Yox, hələ hazır deyil. Hələ işləyirsən. Hələ tamamlanmayıb, üzərində hələ işlənəcək. Azərbaycanın xəritəsi də çəkilib. Sonra Türkiyə, Azərbaycan bayrağıdır. Masa üzərində Türkiyə, Azərbaycan xəritəsidir. Quran kitabı. Quran kitabıdır. Xalidə xanım, artıq deyəsən küftələrimiz hazırdır, düzdür. İndi nə edirik? Sümük suyumuz hazır. Süzmüşəm suyunu, indi küftə hazır, küftələri tökürəm. Hə, gəlin elə, mən də sizə kömək eləyim. Əziz tamaşaçılar, günümüzün sonunda artıq gördüyünüz kimi süfrə arxasındayıq, gözəl bir ailədə qonağıq və mən istəyirəm bir neçə nəfərlə burada söhbət eləyim. İlk olaraq Fuad müəllimlə danışacağıq. Fuad müəllim, xoş gördük sizi. İstəyirəm söhbətimizi bu əsnada quraq ki, biz bayaq gəzdik, kəndi gəzəndə bizə bir çox insanlar bildirdilər ki, Suraxanlılar ümumiyyətlə döyüşkən insanlar olublar və eşitdiyimə görə müxtəlif elə uşaqlıq illərindən burada müxtəlif hərbi oyunlar keçirilib. İstəyirəm bu barədə danışaq. Suraxanlılarda oyunlar olub ki, bunun həqiqətən bu cür olduğunu, məsələn, qıt oyunu olub. Qıt oyunu nədən ibarətdir? Prizmadır, dördbucaq prizmadır, ucuları karandaş kimi yonulur. Və bu bir ox kimi, əlbəttə ki, yerdən qılıncla yerə düşmüş oxu qaldırıb düşmənə yönəltmək, onu yaralamaq uşaqlıqdan öyrədilir oyunda. İkinci oyun, məsəl üçün, həmin oyunda, elə qıt oyununda, həmin taxta qılıncla uzağa qoyulmuş nişangahı, balaca bir nişangahı 5 metrdən, 10 metrdən sərrəst vurmaq qabiliyyəti. Yəni ki, üstünə düşmən gələndə onu uzaqdan vurmaq, bacarmaq qabiliyyəti. Onu uşaqlıqdan onu öyrədirlər. Üçüncü oyun ços oyunu, məsəl üçün. Ços oyun nədən ibarətdir? Düşmənin arasından keçəndə yaralı düşmənləri öldürməmiş keçməmək. Çünki arxadan səni vura bilər. Yerdə deşiklər açılır və qaça-qaça oradan keçə-keçə həmin deşiklərə o ços deyə-deyə onlar bir-bir batırmalıdır, keçib getməlidir. O estafet kimi gedir. Demək, bizim uşaq vaxtı oynadığımız oyunların çoxusu haradasa bir hazırlıq prosesi olub bizim həyatımızda. Kənd cəmaatı necə dolanır, nə işlə məşğul olurlar kənddə? Suraxanıda heyvandarlıqla məşğul olublar. Böyük sürü heyvanlarımız olub. Müharibədən sonra kişilər müharibəyə gediblər. Qadınlar inək saxlayıblar, qoyun saxlayıblar, onunla dolanıblar. Çox sağ olun, təşəkkür edirik sizə və mənə işarə edirlər ki, artıq deyəsən, bozbaşımız hazır olur, döymə bozbaş dalacaq bugün. Bu insanlardan, bu güləriz, mehriban insanlardan ayrılmaq çox çətindir, amma nə etmək olar, vaxt sıxlığı var, həm də ki, hələ sizin də kəndə gələcək yaxın. Odur ki, gözünüz bizdə olsun. İnşallah sizin kənddə görüşmək ümidi ilə. Sağ olun, salamat qalın.